Teatr, mədəniyyət, sənət ocağı, insan duyğularının nümayiş olunduğu məkan. Teatr səhnəsində sehirli atmosferi yaratmaq, tamaşaçını müxtəlif dövrlərə səyahətə aparmaq təkcə aktyorların işi deyil. Dekorasiyalar, geyimlər, rekvizitlər səhnə əsərinin ayrılmaz elementləridir. Onların hazırlanmasında görünən, səhnənin görünməyən qəhrəmanlar iştirak edir. Akademik Milli Dram Teatrına baş çəkməyimizin səbəbi də işıqlar altında parıldayan dekorasiya və geyimlərin qaranlıqda qalan ustaları ilə tanış olmaq idi. 43 ildir mən buradayam. Bax, mənim bu oturduğum sex, rekvizit sexi, yəni əlbəsə sexi sayılır. Bu gördüyümüz əşyalar, yəni səhnədə işlənilən rekvizitlərdir. Bizdə el rekvizitlər var ki, yəni səhnə maşınları səhnəni quranda ya stol qoyurlar, ya bir divan qoyurlar. Bunlara rekvizit deyirlər. Tamaşanın insanlarda dərin təəssürat yaratması, onlara güclü təsir göstərməsi səhnədəki böyük dekorasiyalardan tutmuş, kiçik rekvizitlərə kimi müxtəlif əşyalardan asılıdır. Buna görə də yüksək dəqiqlik və məsuliyyət tələb olunur. Elə moment olur ki, səhnə, tamaşa gedə-gedə vurub, yəni işıqlar sönür. Sən 2 saniyə müddətində sən o səhnəyi qurmalısan. Yəni görməmək şərti ilə. Elə də momentlər olur ki, yəni elə saniyələr olur ki, usbid bilmirsən düzələcəksən, düzəldə biləcəksən, yoxsa yox. Amma özün ümid edirsən ki, mən bu işin öhdəsindən gələcəm. Teatr binasının hər qapısı sanki sehirli bir dünyaya açılır. Hər otaqda xüsusi atmosfer hökm sürür. Səhnəyə çıxdığı andan etibarən aktyoru həm də geyim müşahidə edir. Çünki səhnə əsərində yaradılan obrazın daha dolğun olması üçün geyim mühüm əhəmiyyət kəsb edir. ...1999-cu ildən buradayam, işləyirəm. Əvvəl kostümer işləyirdim. Hər aktyorun öz kostümeri var. Kim kimə qulluq eləyir, bilir. Gəlir səhər, ütülürük. Axşam hansı tamaşa olacaqsa, biz onları hazırlayırıq. Hər aktyorun otağını ütülürük səliqəsi ilə. Geyimini, ayaqqabısını, baş örtüyünü, hamısını qoyuruq otağa. Tamaşaçı qarşısında şövq və həyəcanla çıxış edən aktyorlarla yanaşı, pərdə arxasında onları səhnəyə hazırlayan qəhrəmanlar da böyük bir komanda işinin təəssübünü çəkir. Elə vaxt olub, geyimi çatdırmamışıq. Paltarı geyindirən anda aktyorun nəyisə qırılır, nəyisə sökülür, zamokda qırılır, çıxır. Biz onu geri vəziyyətdən çıxara bilirik. Tamaşanın janrına uyğun olaraq səhnə obrazlarını tamamlayan əsas element təbii ki, kostyumlardır. Aktyoru müəyyən dövrün qəhrəmanına çevirən geyimlərin ərsəyə gəlməsində isə teatr rəssamları iştirak edir. 97-ci ildən bu tərəfə Azdramada çalışıram. Bizdə birinci təqdim edirlər ssenarini. Ssenari üzrə əlbəttə ki, oxuyandan sonra bir təsvir gəlir insanın gözünün qabağına və yavaş-yavaş o eskizləri işləyirik. Ondan da sonra o eskizlər baxılır, bəyənilir və yaxud da hansısa iradlar olur, dəyişirik. Bəzən verilən obraza uyğun eskiz heç də tez bir zamanda ərsəyə gəlmir. Müəyyən tarixi dövrü araşdırmaq, tamaşanın quruluşuna uyğun dizayn vermək teatr rəssamının üzərinə böyük öhdəlik qoyur. Bir də görsən geyim fikrivə gələ bilmir. Gecə, gündüz düşünürsən o haqda. Birdən bir balaca bir nədənsə yadıma düşür ki, belə bir şey eləsəm daha maraqlı olar. Səhnə əsərində nümayiş olunan göz oxşayan libaslar gördüyünüz kimi bu tikiş sexində ərsəyə gəlir. Əlvan geyimlər, rəngli səhnə bəzəkləri və süfrə naz nemətləri. Bunlar teatr dekorasiyasının əsas elementləridir. Bəs bunları əlsəyə gətirən kimlərdir? Elə isə gəlin yaxından tanış olaq. 2004-cü ildən burada çalışıram. Dekorasiya mən çəkirəm. Rəssam kimi, hər halda rəssam kimi işləyirəm burada. Teatrda hamısı tək burada sexdə bizdə bir adam işləmir, iki adam işləmir də. Burada hamımız çalışırıq. Ümumiyyətlə teatr üçün həm tamaşa üçün hər şey həm gözəl olmalıdır, həm uyğun olmalıdır hər şey.
Bəli, mükəmməl səhnə əsərinin ərsəyə gəlməsi böyük bir yaradıcı heyətin fədakar işinin nəticəsidir. Bu heyətin bəzi üzvləri səhnənin qaranlıq tərəfində qalsalar da, pərdələr bağlananda, səslənən alqışlarda onların böyük payı var. Xanım Paşazadə, Novruz Kazımov, Rəşidə Zülfüqarova, Mədəniyyət Xəbərləri.